Həsən Məmmədov Azərbaycanda bir çox yeniliklərə imza atan və digər xarici, əsasən də Türk dövlətləri ilə birlikdə bu fəaliyyətləri genişləndirmək üçün çalışan soydaşımızdır. Qısaca bildirək ki, o Leningrad Dağ Mədəni İnstitutunda əlvan metalların təmizlənməsi ixtisasına yiyələnib. Daha sonra xüsusi yaradılmış ekoloji təmizlik, karbonsuz həyat hazırlıq kurslarında iştirak edib. Bir çox yeni layihələri başlatdıqdan və özünü təkmilləşdirdikdən sonra Türk vətəndaşı ilə birlikdə güc birləşdirib. Həsən Məmmədov hal-hazırda təbiətdəki atıqların tam təbii şəkildə yenidən istifadə edilməsi və ekologiyanın qorunması adına yeni addımlar atır. Belə ki, bununla bağlı inək peyninin süzülərək elektrik enerjisi və qaza çevrilməsi, istixanalarda sadəcə təbii sullardan istifadə edərək qışda isti, yayda soyuq hava şəraiti yaradıb bitkiləri yetişdirilməsi, karbon qazından istifadə edərək soyucu sistemlər yaradılması və s. kimi nümunələr göstərmək olar. Kanalımıza bu geçişatla bağlı daha detallı müsahibə verən Həsən Məmmədovun daha ətraflı öz dilindən eşitək. Həsən Məmmədov, Leningrad Dağ Mədəni İnstitutu, Termişəm, Svetlov Metal. Əlvan metalların təmizlənməsi 1980-ci ildə SSR-də ümumi dünyanın ekoloji təmizlik bu söhbəti o vaxt 80-ci ildə vardı. Bütün dünya avtomobillər neftdən qaza keçməsi, ekoloji təmizlik, karbonsuz həyat. O 80-ci ildə biz xüsusi yaradılmış kursu oxuyurduq. Ondan sonra mən metan, qaza zapravkalarını Azərbaycanda tikməyə başladım. 91-də bunlar itdi. Sonra bu söhbət məsələ həmişə maraqlı qaldı. Azərbaycanda elmi tədqiqat mərkəzi açdım. Nəsə, bacarmadım. Nəhayət ki, 2008-ci ildə bu birinci defoldan başqa bu dolların, nəsə dünya başladı düşünməyə ki, yeni texnologiya gedəcək, ümumi dünyada ümumi temperatur yüksəlir. Qarlar əriyir və yoxsa yaxud. Mən xaricə getdim və təsadüfəmi, ya zakanamerinə elədi, qallan dedi, Utrex şəhərinə düşdüm və Utrex şəhərdə bunun üçüncü texnologiyanın inkişafın birbaşa bütün dünya proyektlərinin hazırlanması şəhəridir. O şəhər umum dünyaya nümunə kimi yaradılır bir gün. Elektrik avtomobilləri qazsız indi elektrikə keçəcək. Elektrikin avtomobillərin mərkəzi Amerikada bir şəhərdir, adını deyə bilmərəm, amma ümumi qalan proyektlərin mərkəzi Qalandiyada Utrex şəhəridir. Mən oradan bu sənəti öyrənəndən sonra gördüm mənim aldığım təhsillə çox uyğun və yaxındır. Maraqlanmağa baxdım və oxudum. Bunun Avropa üzrə bu üçüncü texnologiyanın sədri Jeremy Rifkindir. Jeremy Rifkinin buna aid yaşıl enerji və yaxud ki, karbonsuz həyat texnologi üzrə prezidentlərlə görüşür, ümumi buna maraqlanan insanları buna cəlb edir. Mən də özüm şəxsən maraqlandım və proyekt hazırladım. Məsələn, buzdolablarının, kondisionerlərin karbona keçməsi, yəni CO, bizim dildə deyilsin, quru buz. Bütün soyuducuları, kondisioneri bundan əvəz eləmək mümkündür və bizi praktiki mən bunu etmişəm. Sonra bu qızdırıcılar, bizim dildə parnik deyirlər ona və xalq arasında, onun tamam geotermik enerjidən istifadə edir. Heç bir qızdırıcıya yayqış əhəmiyyət yoxdur. Yayda sərin saxlaya bilərsən, qışda da qızdıra bilərsən. Bəlkə elektrik enerjisi, tam avtonom şəhərin, kəndin salınması mümkündür. Bir məsəl üçün, biz bilirik ki, istədiyin yerdə ən çoxu 100 metrədən yuxarı, 100 metrədən 15-10 metrəyə qədər su ehtiyatı var və suyun tərkibindən asılı olaraq biz onu içməli su səviyyəsinə gətirmək gücümüz var. Yəni, mineralogiyadan istifadə edərək. Qaldı ki, elektrikin təbii usulla, məsəl üçün, göklə yer arasında potensialdan, yerlə yer arasında potensialdan biz şaqvın aprojenini işidmişik, yəni, yerin hərəkətindən asılı, yerin istiqamətindən asılı olaraq naprojeni dəyişir. Bir, onlardan elektrolotdan istifadə edir, enerjiyalar o. Göğün potensialını yerinə potensialı verir ki, uca ağacların özü artıq elektrolotları yandırmaq gücünə malikdir. Yəni, diod lampaları. Hər hansı bir ağac generatordur. Bəzən Jeremy Frankin dediyinə görə hər hansı bir avtonom şəhər salınarsa, orada su ehtiyatı, məsələn, quyudan çıxanmış sudan elektrik enerji, həmin axan su gedir bir quyuya, quyuda balıq saxlanır. Təzədən həmin balıq saxlanan quyuyla sahələri, əgər biz su varırıqsa, ora artıq kübrə lazım deyir. Balıq yaşayan su bütün kübrələri bitki üçün əvəz edir. Azotdan tutmuş, məsələn, nitratacan.
Yani bu, mən Azərbaycanda çox yerindən çalışdım bunu işləyəm, alınmadı. Bu Şuşa qələbəsindən sonra 8 maydan mən çox ruhlandım və Türk qardaş, Türkiyə getdim ki, bəlkə bir imkan taparım. Ümumi Türk Birliyinə və yaxud ki, bir neçə yerə müraciət eləyəndən sonra Strateji Araşdırmalar İdarəsinə Ankara'da müraciət elədim və proyektlər qəbul olundu. Sonra bir firma ilə danışdım, rəhbəri ilə. Biz anlaşandan sonra bu proyekt Bulqariya təqdim olunub, bir gündə mən çağırış gözləyirəm. Sonra bir Türk arkadaşla tanış oldu, o dedi ki, mən də firma açmaq istəyirəm, gəl gücümüzü cəmləyək. Məsələn, elə bir firmaya lazım olan xərcməlindən, mühəndis texnologiyasından. Biz belə də bu işə başladıq Edirne şəhərində, Edirne'de təsadüf olmadı, çünki Edirne Türk dünyasının birinci paytaxtıdır. Edirne şəhərində bu o sahə götürdü və biz orada başladıq. Elə balıq barjının ətrafında, həmin balıq suyundan istifadə edirik, həmin balıq texnologiyasıyla məşğul olaq. Mən orada artıq bir günkü gündə bu inək çıxarından, inək peynindən qazı alıram bir günkü gündə. Biz bunu indi çox yerə, Türk Birliyinə, Türk Birliyinə müraciət elədik, onlar da bizi iləndi Ankara şəhərində. Sonra firmaya müraciət elədik, onlar bizə yer ayırdı bu Edirne şəhərində. İndi biz bir Türk qardaşla Mustafa adında, sonra ikinci qardaş Nail, bunlar mənə kömək eləyir uşaqlarına bir yerdə, öz gücümüzlə buranı kəndi yapırıq. Elektrik enerjisi, məsələn, yerin potensialından və yaxud ki, yerlə gök arasında iki elektrod qoymaqla yuxarıda məsələn misi, aşağıda sinki qoymaqla istədiyin gün elektriki yandırırsan və yaxud ki, həmin quyudan, balıq suyundan elektriksiz pompalar, yəni nasoslar düzəldirik, vakum yaradırıq özümüz istisvini və o suyu istədiyimiz sahəyə qaldırıq. Və yaxud da ki, məsələn, bu üsulla bunu özü fırlanır və suyu qaldırır. Bu riyazi sxeması budur. Elektrikə ehtiyacı yoxdur. Bu hərəkətə gətirən mexanizmdir. Hərəkətə gətirən budur, bu energetik vakum yaradılır burada. Hündürlükdən su tökülür. Hündürlükdən su töküləndə MGH, orada vakum yaranır. Həmin yaranan vakumda su qaldırır yuxarı. Məsələn, bu növbəti bu soyuducu düzəltmisiniz. Soyuducu. Məsələn, soyuducu bizim elə bir kəndimizdə artıq məhsulumuz qalandığı, məsələn, onu biz artıq xala dövlətə müraciət eləmirik. Özümüz hər hansı bir bu istilik soyuq keçirdim, yəni abiyom yaradıb, orada karbon qazından və ya quru buzdan istifadə edərək istədiyimiz minus 60-68 dərəcə qədər bir soyuqluğu özümüz yarada bilirik. Bu bunu necə əmr edirsiniz? Bu, mən dedim, CO, quru buzdan və ya karbondan istifadə edirik. Karbon nədən alırsınız bəs? Karbon ucu başqa texnologiyadır, o satılır da çox ucuz qiymətə, bir də ki, o almaq başqa bir texnologiyadır ki, o da təbiətə xeyir verir ki, təbiəti təmizləyir. Yəni, təbiəti biz elə bir tüsünü filtrasiya eləyib təzədən havanı bıraxsan, suyu məsələsin, atxot suyu işlədib təzədən bıraxsan, bu da havaya atılan karbonu biz təzədən istifadə edirik. Ümumi xaladenlik sistemidir, ümumi həmin soyuducu sistemidir, amma biz orada freonu, qazı karbonla əvəz edirik. Motoru tam sıradan çıxardırıq, elektrik işləyir. Birbaşa qazı. Motorsuz, elektriksiz işləyir. O hansısa bir şeylərdə devralır, yoxsa? Eyni funksiyanı alırıq, eyni funksiyanı. Motor olur. Motor, vaxtı elektrik ehtiyacı olmaz. Elə bir bütün o mexanizmin çıxardırıq, adıca bir abiyom və qaz. Qaz ya bız, fərq eləmək. Çünki qaz bıza, bız qaza halda keçir. Qısası deyir, qısası deyir. Məsələn, heyvanın atxodudur. Məsələn, birbaşa götürək, inəgin. Başqa qoyun ayrıdır, keçi ayrıdır. Burada inəgin. İnəgin, məsələn, birbaşa, bir sidiqi süzüləndən sonra qalan hissəsindən qaz, sidiqindən isə birbaşa həmin bu elektrodun üstünə, məsələn, karbüratör şəklində elektrik düzəldirik, bir neçə elektrod, üstünə sidiq axdıqca elektrik ağırlıq o potensiallar fərqindən. Bu da elə bir Bakıdəmizin çox dünyanın hər yerində indi nə deyirəm, parnik deyirlər də, yəni silixana, meyvə yetişdirmək, ot yetişdirmək. Burada iki cür istəyirsən. Yerin həmin peynindən istifadə edir, elə şəkildə düzəldirsən ki, özü istiliyi verir. Yayda istəsən, sərin eləyə bilərsən, meyvə gec yetişsin, istədiyi idarə eləyə bilirsən, soyuducu xana. Təbii yolu.
təbii yolla, təbii yolla, bəli. Bu, ona kimyada egzotermik reaksiyalar deyirlər, təbiiyyatda gidən. Həmin parnika da biz nə qazdan, nə elektrikdən istifadə edən təbii özü. Plus, plus, bizim bu karbon vahidindən düzəltdiyimiz buz dolabından artıq qalan karbonu, daha orada CO-lu, biz bırakırıq həmin istilixanaya meyvələrin yetişməyinə çox müsbət təsir edir. Onlar, çünki meyvələrin çoxu, bitkilərin çoxu karbonla nəfəs alır. Bu orqanik mi olur? 100% ekologik təmiz. Burada 100% ekologik. Məhsullar orqanik olur. 100% ekologik çistir. Dünya standartında bütün texnologiya təsir edir. Özbəkistan, Kazakistan, bax burada Özbəkistan, Kazakistan, Kırgızistan, məsələn, yeri gəlsə Qaqavuz, yeri gəlsə Suriya türkləri, bax Suriya türkləri də bizi inanır. Bütün, kim bizə qoşulacaq, kim bizə istəyir, istədiyi gün Türk dövləti ya Türk avtonom dövləti iştirak edə bilər. Bu hissə, bu hissə tam təbiətdə olan kiçik cücülərə, nə bilim, cücülərə aiddir. Məsələn, başlayaq aradan, məsələn, hörmüçəkdən, Azərbaycan deyirlər, qarışqadan, bir də o qarışqan başqa növlərindən. Bunlar birbaşa təbiətdə, elə bir təbiətin yaratdığı ən ali canlılardır. İnsandan da təkmil. Bunlarda hər şey, bir şey atılmır. Bunların, məsələn, hörmüçəyin. Necə ki, arını biz çox məlumatımız var. Necə ki, arının heç bir şey atılmır. Pılsı bir hissiyə, balı bir hissiyə, tüpürcək bir hissiyə, şanlı bir hissiyə lazım olduğu kimi bu heyvanlar da eyni. Bunlardan heç bir itki yoxdur. Amma biz bunlardan az istifadə edirik. Məsələn, bax, bu hörümçəkdən deyil. Bu hörümçəkdən. Bu hörümçəkdən ən azı təbiətdə fotosintezdə iştirak edir. Bunun qurduğu bu tor, tor. Torun özü 1 kiloqramı qızıldan bahadır. Torun özü. 1 kiloqramı budur. Bu da məsələn, meşə sahəsində, otlaq sahəsində, məsələn, istilixanada, əgər bu qurursa, bunlar da toz təmizliyədə yaşayır. Onlar bizə lazım olmayan həşəratları elə bir tutub saxlama gücünə malikdir. Onun orada kley var, bu silizistir. O da çox orqanizm, insan orqanizmə belə xeyirdir. Bir o yanacaq imeni var, biz bu suumuz var. O bütün atılmış üzvi maddələri, bütün atılmış, ziblə atılmış, meyvədən qalan nə isə, onlar suda nakapits eləyir, suda yığılır. O sudan təzədən biz bioenerji alırıq. O da ekolojistəmiz. İndi düzdür, o ucu artıq Meksikada, harada bığda, arpa çox bitir. Onlar bundan, bu bizim bir günkü neftdən yox, o biodizeldən istifadə edirlər, bio yanacaqlarda. Bizim də bu su sahəsini ona görə də biz eləyirik. İndi biz bir günkü bütün texnologiyanı həyata elə bilməz sözü də, ancaq istədiyin suala bir gün cavab vermək və yaxud onu Azərbaycan şəraitində, istədiyimiz yerdə, avtonom yerdə, su olmayan, şi olmayan, bütün yerdə ayrılmış bütün torpaq sahəsində eləyə bilərik. Su da özümüz alırıq. Bəs yanacaq tutaq ki, belə deyək də, ərazimizdə, yaşadığınız ərazidə yanacaq yoxdur. Axırda sonu, belə deyək də, sizin istifadə elədiyiniz yanacaq, belə deyək, texnologiya, maşınlar, tutaq ki, bu buğdanın əkməsi, becərməsi, bunun yığılması. Bunlar yanacaqla işləyir hazırda, kombaynıdır, traktordur. Bəli, bəli. Siz onlar gələcəkdə, belə deyək də, suni intellektlə məsə düzəltmək istəyirsiniz? Yox, suni elektrik qoy kənarı o mənməsi. Mən ki, təmiz onun ümumiyyətlə motoru yeniləşir, ya elektrik motoruna, ya biodizel motoruna keçir. Elə qurğular var ki, məsələn, həmin su motorları qoyulur. Məsələn, götürək həmin... Buxar var, su var. Yox, konkret su elə keçir, buxar təzədən parçalanır, olur hidrogen və oksigen. Yəni, hərəkətə gətirir. Ayısı, su birinci etapdır, həcmindən istifadə edirlər. O birinci sənayi inqilabı, o parabozların ixtirası. Üçüncü də birbaşa su keçir, əlavə istilik. Həmin o, sən dediyin mexanizm alınan parı təzədən qızdırmaqla o bölürsən hidrogeni, oksigeni və o da həddindən artıq böyük yanacaq mənbəyidir. Var mı hazırda istifadə edirsiniz? Vəli, var. Yoxsa yoxdur? Hazırda istifadə edirsiniz? Bir dəqiqə Norveqiyada o istifadə olunur. Hidrogen. Amma sizin qurduğunuz bizim yox, mən hələ ondan istifadə. Ancaq var texnologiyada. O böyük avyom tələb edir, böyük bir tikinti istəyir ki, o istiliyi ala biləsən, böyük peşlər lazımdır. Mən indi bunu öz gücümüzlə, niyə gücümüz çatır, məsələn, atılmış, demək olar ki, burada biz bəlkə də lazım olan əşyaların 10%-ını almışıq
Qalan 90% özümüzün o atılmış işte gücümüz çatanı işdir. Gücümüz çatan. Yani maliyyə imkanları. Maliyyə imkanı olsa reaktiv dvigatel düzəltməyə belə imkanınız var sudan. Çünki laboratoriyamız iftidai şəkildədir. İftidai şəkildə eləyirik məsələn.